Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizə Xırdalan şəhərində tam mərkəzdə İcra Hakimiyyətinin qarşısında qazlı və kupsalı binada təcili əlimyanda satılan 3 otaqlı bir mənzil çəkib təqdim edirəm. Mənzilimiz padmayıq qiymətinə satılır. Görürsünüz, əsas giriş qapısıdır. Ümumi sahəsi 74 kvadratdır. 1 kvadratı 800 manatdan satılır. Bu da eləyir 59.000 manat. Qonaq otağıdır. Burada koridorun baş tərəfində mənzilimizin sanitar qovşağı üçün yer nəzərdə tutulub. Santexnikdir, elektrikdir, bütün otaqların bölgüsüdür. Malyarka işi görülübdür. 60% iş görülüb, yerdə artıq 40% iş qalır. Harca bir 6-7 min manata tam təmir edib, köçüb yaşaya biləcəiniz bir mənzildir. 74 kvadratda satış qiyməti 59 min manatdır. Kupçalı mənzildir, suyu, qazı, işığı tam hazır yaşayışlı mənzildir. Xırdalanda İcra Hakimiyyətinin qarşısında yerləşir. Belə bir təmir olunur. Yəni təmir olunub da sadəcə bəzi səbəblər